İslamofobiya ilə mübarizə tədbirlərinə həsr olunan tədbir artıq ikinci gününə start verib. Bilirsiniz ki, dünəndən etibarən tədbir başlayıb və gün boyu, söhbət dünəndən gedir, gün boyu plenar iclaslarda İslamofobiyaya qarşı olan ölkələr müzakirə edildi və ən vacib amillərdən biri ondan ibarətdir ki, müsəlman xalqlarının sıxışdırılması, onların dillərinin əlindən alınması və öz seçimləri ilə istədiyi dinə ibadət edə bilməməsi problemləri qaldırıldı. Eyni zamanda gün boyu Əl-Cəzirə kanalında onlayn yayım da edildi dünənki tədbir və tədbirin yayımlanması da davam edir və təbii ki, əsas mövzulardan biri də İslamofobiyanın son zamanlar mediada işıqlandırılmaması və bu haqda danışılmaması mövzusuydu. Və təbii ki, yanımda indi müsahibim var, Mahcub Zveri və o Qətərdə strateji araşdırmalar mərkəzinin rəhbəridir, eyni zamanda da professordur. Onun da fikirlərini almaq istəyirik bu tədbirlə bağlı. Hello, welcome to Azerbaijan. Thank you so much. You're impressed about this form and also we're interested about opinion Islamophobia in France. Well, I think you know, Islamophobia is a product of governmental policies, and I think whether France, Germany and other European countries, including the United States, I think it was obvious that there was a discourse anti-Islam in the last 20-25 years. And I think this discourse has harmed Muslims and Islam across the globe. And I think this is the time that countries and governments should review their own policies, should review their own discourse, should review their own actions and the rhetoric. The reality, Muslim and Islam are realities in this world. There are 1.4 billion in the world. They have a lot of human capacities across the globe. They are contributing to the humanities across the globe. Denying them, denying their rights to have a better life, that's against the humanity. And I think European countries and the Western countries as a whole should come to the conclusion that, you know, it is enough to repeat that kind of discourse. One of the important facts we need to pay attention to is the role of academics, media, social media, and intellectuals. They have a role to correct that. Some of those people, they contributed to the Islamophobia, and I think a good guy should come, should appear, and should fix this. It is, again, I repeat, it is the role and responsibility of the government, but others should contribute to that, and the time comes to end this. Thank you so much. Pleasure. Thank you. Thank you. You. Müsahibə sual ünvanladım ki, bugünkü tədbirlə bağlı nə deyə bilər və təbii ki, Avropada, ələxsus Fransada İslamofobiya olan bax bu qərəz, İslamofobiya mediada işıqlandırılmaması və s. O isə qeyd etdi ki, təbii ki, İslamofobiya və ələxsus belə deyək, müsəlmanlara qarşı təzyiq nəinki Fransada, Almaniyada və digər qərb ölkələrində davam edir. Təəssüflər olsun ki, bununla mübarizə tədbirləri də son zamanlar çox axsayıb, belə deyək, zəifləyib. Amma bu tək bir insanın və yaxud da bir regionun, bir ölkənin problemi deyil, bütöv belə deyək, insanlığın problemidir və mütəmadi olaraq biz bununla mübarizə aparmalıyıq və orada bir neçə mübarizə üsullarını da sadaladı. Sadalanan üsullar içində eyni zamanda vacib insanların, intellektual insanların, medianın, sosial medianın və alimlərin, ekspertlərin bura cəlb olunması da o qeyd etdi ki, mütəmadi olaraq bu insanlar cəlb olunmalıdır və biz bir araya toplaşıb həlli yolu axtarmalıyıq ki, biz İslamofobiya ilə bax bu mübarizə tədbirlərini necə işıqlandırmalıyıq, necə görməliyik və ümumilikdə tədbirin vacibliyini bir daha diqqətə çatdırdı. Səhər saatlarından tədbir başlayıb, bir neçə dəqiqədən sonra isə belə deyək, tədbirin ən vacib belə sütun mövzusu olan İslamofobiyanın mediada işıqlandırılması ilə bağlı plenar iclas olacaq və həmin plenar iclasda da məhz İslamofobiya niyə son zamanlar mediada, sosial mediada istər insanlar arasında, istər ekspertlər arasında müzakirə predmeti deyil. Biz bunu gücləndirməliyik və bu gücləndirmə prosesi necə həyata keçirməlidir deyə təkliflər olunacaq. Bu saatda olan informasiya bundan ibarətdir. Təbii ki, informasiyamız yeniləndikcə mütəmadi məlumat verməyə çalışacaq. Realda qalın.